Kürdəmir rayon polis şöbəsinin əməkdaşları reyd keçirib. Keçirilən reyd zamanı rayonun Sığırlı kənd ərazisində Ağsu rayon Çaparlı kənd sakinləri saxlanılıb. Reyd zamanı 34 yaşlı Xəyal Məmmədov, 31 yaşlı Fəzar Şahbazov, 30 yaşlı Kamal Cabbarov və 28 yaşlı Pərviz Gülmaliyev 2 lüləli, 20 kalibrli qanunsuz of silahları ilə birlikdə ovlanan 3 ədəd yabanı göyərçin götürülüb. Kürdəmir rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi tədbirlər nəticəsində Kürdəmir rayon Sığırlı kənd ərazisində müəyyən olmamış yerdə qanunsuz olaraq soyquşların olunması faktı məlum olmuşdur. Belə ki, Ağsu rayon Çaparlı kənd sakinləri Məmmədov Xəyal Müsrətəroğlu, Şahbazov Fəzəl Yolçuoğlu, Cabbarov Kamal Ələddinoğlu və Gülmaliyev Pərviz Bəhrəmoğlunun 3 ədəd soyquşunu ovlaması faktı aşkar olunmuşdur.